Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalına baxırsınız, Kratos möhtəşəm zirəkdə, arxadakı küçük Atrey və tapın görüm hansı seriyaya davam edirik. Keçən bölümdə söz vermişdim ki, Alovlar dünyasına gedəcəyik və bəli, bu dəfə yoxlamaq istəyirəm, görüm Alovlar dünyasında nə var, nə yox. Açmışıq, amma getməmişik. Bu arada Alovlar dünyası deyəsən, nədir ona, Niflheim, yox Niflheim deyil. Gözlün deyəcəm bu dəqiqə adı nədir? Musulheim. Musulheim, Musulheim. Getdik. Musulheim Alovlar dünyasıdır. Və açıla bilən bir-iki dünyadan biridir. Daha doğrusu hal-hazırda iki dənə dünyaya açmışıq. Daha doğrusu birini açmışıq, birini də açmaqdayıq. Nə baş verir, Allah, belə idi ki bu. Hə, belə idi. Даже если ему не удастся предотвратить Рагнарёк, он надеется узнать столько, чтобы изменить исход битвы. Напомни, рассказать о волках. Ha, всё qutardı. Mimir'in hekayələri, gözlə görüm, tutmadım. Odin kaderi yenib Ragnarök'ü dəyişdirə biləcəyini düşünüyor. Yılan bunu çoxdan yaşamış olsa dahi. Babam kaderə pek fazla inanmıyor. Tanrıların bir başqa yalanı diyor. Bir ortaq yalanları var. Aha, Mimir'in hekayələridir. Yılan bunu çoxdan yaşamış olsa dahi. Nəsə, temanı mən tutmadım. Bu, nə idi onun adı? Aa, güya belə tema odur ki, güya bu indi bizim gördüyümüz o ilan var. Ha, keçmişə qayıdıbdır. Yəni, indi biz keçmişdə yaşayırıq, keçmişə qayıdıbdır. Və ilan artıq Ragnarök'ü görübdür və Ragnarök'də ölübdür. Ha, heç nə başa düşmədim. Aha, nəyəsə, Alovlar dünyasına gedirik, olmamışıq burada, gedək görək burada nə var. Mən indiyənə kimi heç olmamışam, heç şəkilini belə görməmişəm. Mənə çox maraqlıdır ki, bu nəcə bir yerdir. Hə, bunlar buradadır. Missiyanız var bəlkə. Nəyəsə, gedək. Aha, tema nədir? Alovlar dünyasıdır və Alovlar dünyasında çox zor materiallar var. Deyin, niyə? Niyə ümumiyyətlə gəlmişik bura? Görürsünüz bura, İvaldinin ölümdür sis omuzluğu. Bir də bu, yoba bu. Bax, bunu görürsünüz. Mən bu zirəhi düzəltmək istəyirəm. Uy da, burası çox şey verir ya, minusa gedir. Bu da budur. 17, 8, bu da 7, 17, 16. Canı artırır, buna baxın. Uf, uf. Buna bax. Bu daha zor görünür. Bu yox, bu daha zor görünür, amma bu baltanın gücünü artıracaq böyük ehtimal. Və canı artırır. Maraqlıdır. Çox maraqlıdır. Bu can da verir. Məncə bunu götürəcəyik biz. Hə, bunu. Sadəcə İvaldinin paslı zırhı lazımdır bizə. İvaldinin paslı zırhını hardan tapacaq bilmirəm, ona görə prosto gedirəm bu dünyada o materialları yığmağa. Ateş diyarı. Bura istəymiş, hə? Amma... Bu nə qardır? Nə qar, hə? Kül. Çoxlu yanğınlar olanda belə şeylər olur. Deyə bütün bu dünya ilə böyük bir pajardır. Bu nədir, ala? Eymas ki... Hər yer qırmızı. Nəsə, gəlin, biraz kəşf eləyək, görə buralarda nə var. В Нифльхейме сейчас тоже не так уж холодно. Нифльхейм, да, Нифльхейм. Природа вещей, крайности со временем умеряются. О, бурда на собак. Надо бы. Люди сидят пул? И старели. Вас салам, ну да, или гелен кем пул анзак. Neyse, Mimir bize hikaye danışır ki, ya bu dünya belki kimi değil, zırt zat, o iz bu iz. Ve biz baltayla gedirik, ha? Baltanın ne bir şey var, ha? Ne de bunu ucundaki sapı diye yaxşı. Aha, burada nə var? Bizə heç bir istiqamət yoxdur, heç bir missiya yoxdur. Dəyəm, baxım, görüm, hədəflərdən bəlkə nəsə var. Jotunheimə bir yol, yığıtlığın kanıtla, valkürlər, yüksək konseyi də bildim. Büyü diyarı, Niflheim lisan şəhərəsini tamamla, ateş diyardı heç. İşlər, hazinə haritaları,
Eserler. Ah. Neyse. Yaxşı. Yaxşı, yaxşı, yaxşı. Aha, burada nəsə keçid var, ha? Ya yox, ala, eyni yerdir. Eyni yerdir. Və nəsə sakitçilikdir, heç xoşuma gəlmir. Bizi heç kim qarşılamır, xoş gördü partisi vermir. Dalaşmağı çağırmır, öldürmək istəmir. Bu nədir, bu nə sakitçilikdir. Bəlkə vaxtında gəlməmişəm, bəlkə işləmirlər bugün heç. Prosta sakitçilik, ya, ürəyim sıxıldı. Adam ancaq öz səsini mi eşitlər deyər. Aha, o, Brock buradadır. Salam mələk. Musselheim, harita güncəlləndi, yeniləndi yəni. Yaxşı, buranı açdıq. Aç görün bunu, bu nədir? Buna bax, burada bir dənə hekayə var. Burada surt deyir. Alova, nəhəngi. Surt, surt. Ailə, nə? Əfsanəvi qılınc. Thor'la Odin'la dalaşır. Keçmişdi yoxsa gələcək? Baxar hansı tərəfdən baxsan. Nə? Məzələni səndən. Konkret deyilən də keçmişdi, gələcəkdi, haradır. Yaxşı, belə gedək görək. Yeni tapınaq qaydı. Yəm, buraya kimi gəldim. Ha, buradan bura çıxıram, başa düşdüm. Qulaq az. Səs eşdirsən. Yenə elf. Yox, oxşamır. Dağ yüksəkləri, volkana tırman. Uy da, volkana tırmanmalı ya. Səs. Döngədə pəyəm. Oy. Böyük bir qılınc. O soruşur ki, məşqə hazırsan. Məşqə gecikirəm zaten. Nəsə, qılınc da bizlə dalaşır. Ölmədiyi bugün də gördük. Deyir, məşqə hazırsan, orada nəsə var elə bil, ha? Yox, heç nə yox idi, mən burası gözümə göründü. Məşqə hazırsan mı və burada arena fason bir şey var. Həh, hazıram məşqə. Sıradakı arenayı açmaq üçün sınavları tamamla. Meydan okumağı qabul etmək üçün space düyməsinə bas. Çağrıyı rədd etmək üçün E düyməsinə bas. Isınmaq üçün R düyməsinə bax. Isınmaq nə də? Davay, sınav başlat görürüm. Sürə bitmən öncə düşmənləri öldür. Döyüş. Hə, 15 dənə düşməni 3 dəqiqə öldürməliyəm. Hanı 15 dənə düşmə? Hə, gördüm. Şöyə elə bu. Elə bundan öncə belə döşüyüm də bunlara. Mən axı runik silahlarımı gücləndirmişəm. Runik göstəricilərimi. Aha, 12 dənəsi qaldı. Davay, gəlin də, tez-tez gəlin. Solda da deyir. Hanı solda? Aha, 11 dənə. İndi belə başa düşürəm ki, bu sadəcə sınavdır. Mən öldürürəm, nəsə verir mənə. Ya, nəcə? Çünki verməsə, yaxşı olmayacaq. 8 dənə, hanı? Aha, bu nəsə yekə bir şeydir. Yekələr də döyüşmək. Yaxşı, yekələr də əslində döymək olar, problem deyil, yekələr də. Yekələr də problem deyil. Fikir, ooo, sağlıq artışı. Bir dənə müsbət effektlərə baxın, dalbadal gəlir mənə. Sol tərəfdə. Bu da belə. Yox, ölmədi. Sonra, şu növbə kimdədir? Aha, bu, birinci, bu sırazı öldü, nə əcəb? Bunu da belə, bunları belə qızardırıq. İki dənə düşman qaldı, bir dənə. Oho, oh, buna baxa. Zərbi zərbəmi qaytarır bu. Yazıq qoymuruq, qalsın, fikir verin. Ödülünü topla. O, bacardıq deyir. Ah, nə ödülü? Aha, burada nə var indi, bizə nə verəcək burada? Daha hər şeyi yığmışıq. Material verə uzağı. Tütən köz. Hə, dedim də material verdi. Tütən köz. Yaxşı şeydir. Aha. Açıldı. Orada da var yer. Orada da yer var. 3 səfən keçə bilərəm. Sonra davam edəcəyik. Hə, aç görün. Bu dedi daha çətindir. Davay, getdik. Davay. Düşmanları arda-arda hızlıca öldür. Arda-arda.
Birinci sınav zor. Diğer düşmanlar hayatdasa düşmanlar hepsi dirilir. İlerlemek için dalağayı təmizlə. Ölümə meydan oxuyanlar nə başa düşmədin? Digər düşmənlər. Aha, başa düşmədim. Açığı başa düşmədim temanı. Mən temanı tutmadım. Amma temanı hələ də tutmamışam. Buna bax. Cündürə bax. Ah. Oğraşa bax. Öl elə. Bu belə. Ölümə kim meydan oxuyur? Mən temanı tutmadım. Aha. Sevmirəm belə şey bax. Qaytar da baltanı xiyar. Aha, arda-arda öldürməliyəm hamısını. Helə, düzmü öldürdüm? Hə, konsentrasiyanı koru. Dalga tamamlandı. Oo, heç xoşuma gəlmədi, bax. Ancaq bunlarla dalaşacağım, eləmi? Gəlin, beysiz nə qayraq. Biraz bunu döyək. Sonra gedin önünə həngi döyək. Hayda, başını qopartdıq. Mən atsa döymək istəyirdim. Oş, olmaz axı belə eləmək. Olmaz axı belə eləmək. Oh. Bir dənə belə qızartma, bir dənə də belə. Öldü bu. Olmaz belə, olmaz. Şah qoyma, qoyma qaçsın. Deyən, deyəsən unutduq ha bunda. Ay da, gəldi dip cındır. Alınmır, bunları növbə ilə öldürmək. Tez-tez öldürmək lazımdır bunları. Sıraz gəldi dipdə. Neysə, xoşuma gəlmədi bu şey. Heç xoşuma gəlmədi, baba. Baba, heç xoşuma gəlmədi, baba. Baba. Hop! Olmaz axı belə eləmək. Bu hanı, bu niyə qızarmır? Ha, vso. Qəşək, indi bunun başına çıxırıq, o birisini öldürür. Dostu, o birisini tutuzdurmaq var. Tutuzdurduq, ha, tutuzdurduq. Qəşək. Onu da özünü öldürürük, if vso. Bu sınavın da sirri bundaydı. Konsentrasiyonu qoru. Yaxşı. Atalar işdən deyə biləmi? 4. Aha, nə gözəl. Gəlin, ay çubuşlar, gəlin. Ay da səhv elədim, nəyəsə. Gözləmək lazımdır, gözləmək lazımdır. Hamısı gəlsin. Gözləmək lazım ki, hamısı gəlsin. Yoxsa xeyri yox. Ya da ki bu yerin altına gedənlər birinci öldürəsən. Sonra canavarları. Deyəsən unutduq ha, yox. Ay da, çatdıramadıq. Çatdıramadıq. Bu yerin altındakıları nifrət edirəm. Özə nəyi var da yəni. Ümumiyyətlə, belə yerin altına girib, nə bilim, gizlənim, nə bilim, zırt-pırt, belə şeylər heç sevmirəm də. Mən hamısının canını azaltmaq lazımdır. Gələk ki, təzdən başlayırıq sonra. Dən, o birisini öldür! O birisini öldür! Öldür, ay sənin ananı, ay Atrey, sənin atdığın oxun ortasında bəhməz.
Bunlara nəsə taktika lazımdır. Yox, bu belə olmur. Buna bax, hər dəfəsində daha da güclənir. Bu belə. O birisi hara get. Bu olmaz da, belə olmaz. O birisini de öldürdü, o birisini de öldür, öldür, o birisini öldür, öbürsünü öldür. Bağışda hazır deyiləm, hadi bağışlamağa heç nəyim yoxdur da böy. Bunu ancaq belə canını azaltmaq. Bunu niyə aktivləşdirdi? Mən onu eləmirdim axı. Taktika, ha? Neysə, bunlarla əlləşəcəyik burada. Uşağın oxu da bir poxa yaramır. Deyəm ki, bunları çatdırıb vuramır. Gözdə belə eləyək də. Növbə ilə döyək. Bunun canı azdır, yaxşı. İndi bax, o birisini tutuzdura bilməyəcəm, bax. Şo, hara? Bu canavar haradan çıxdı? Tutdum, şükürə. Şükürə, şükürə, şükür. Aha, yenə sandıq. Yen ortadakı sandıq. Mən elə bildim ki, fərqli qapılar açılacaq. Yaxşı, ver, ver, ağzından bunu ver. Həh, nə verdin? Material. Tütən köz, 12. Dedim də, bu yol açılmalıdır bizə. Yoxsa burada mənasızdır elə eyni şey eləyib qalmaq. Onda belə çıxır ki, davam eləmək üçün ara sıra belə missiyalar keçməliyik. Amma ağzından bizə material verir də. Və bir dənə buna baxın. Burada mənə hədəf verilibdir. Açılan diyar, buğu diyarı. Buğu nədir? Hə, yox, bu heç. Bu heç, bu heç. O heç. Zanaat. Kaos və böyük yanğın. Toplanan kaos alevi, kaosun kılıçlarını geliştirmə sayısı. Bu nədir? Hə, bu kaos alevi, Leviathan uyanıyor. Bir dəfə də qaldıra bilirəm. Aha, bu elə belə şeylərdir. Yaxşı, bunu bildim. Dünya. Əcdarha qurtar. Dünya işığı. Diyar yırtıqlarını kapat. Öldürmə. Yaxşı. Buğu diyarı. Tamamlanan. Aha, ateş diyarı. Nəsə, gəlin davam edək görək bizə. Bizə dedi, şeyə get. Burada kimsə yaşamır, ha, deməli. Yox, deyəm, mən bir siz nəyə başa düşmədim. Mənə bir dənə işarə verdi ki, səslər gəlir hardansa. Və həmən o tapışırığı verdi və itdi. Mən ona baxmaq istəyirəm. Yakılan manqal. Bulunan oda 5, açılan saklı oda 2. Deməli, arada üçünü açmamışam. Zənət, kasa, büyük yangın, Leviathan uyanıyor, yetinək. Nə bilim, bilmirəm, gedək görək. Burada deyir, ancaq alov nəhəngləri yaşaya bilər, amma əfsanəyə görə Ragnarok'a qədər onları görməyəcəyik. Bu da sizə bir başqa göndərmə ki, Ragnarok'da nələr olacaq. Canımı doldur görüm. Onsuz da canım doluydu belə çıxır ki. Yaxşı. Gedək növbətə tapşırığa. Aha, növbətə challenge. Yaxşı, gedək görür. Ümid edirəm, vaxtla olmayacaq. Zəhləm gedir vaxtla nəyisə öldürməyə. Sıradakı aranı açmaq üçün sınavları tamamla. Hə, davay. 5 dakika boyunca sağ qal. Bu 2 vur 2 də bu. Həh, gəlirlər, gəl. Hayatda qal. Həh, hanı? Harada?
Bir de vur. Bir de vur ya çoğlansan. Hay sağ ol. Kaşay. Sana varar. Han sana varar. Heh. Aha. Burada bu daha faydalı olur. Neyse. Lülə qurutmayaq biz de qıraqda. Prosta döyüşək də. Bunlar mı bizi öldürəcək? Mən biraz vaxt uzadırdım əslində. Mənə maraqlıdır prosta. Neler gələ bilər. Oh, bu yıldırım şeyleri çok motion'da, öz aramızda var. Oh, buna bak. Geldi, şoşkaladı. Aha, ben buraya yakın durmamalıyam, sıxışa yakın. Sıxışa yakın, beni öldürəcəklər çünkü. Ne kadar şurada gördü. Aha, aha, aha. Yani burada da var kimsə. Aa, bak. Olmaz elə. Hıh, getdi. Nerede zor oxlar var? Aha. En zoru bu deyil. Böyle yaxına gelsin buradan salım hamısı ölsün. Davay. Döşe. Döşe oğul döşe. Ooo olmaz axı böyle eləmək. Sağ kalmaq. 3 dakika. İnanmıram bunlar bize ciddi bir şey diye. Esas o ki o deşiklerden çıxan şeyler kimi çıxmasınlar bunlar. Deşiklerden həmişə çıxır bizi öldürür. Onda belə. Gördünüz oradan, gördüm uzaqdan oradan gəldi sürətli şəkildə. Hop. Sürətli şəkildə gəlməyə zummaq deyirlər. Elə zumdu ki uzaqdan. Dedim soda yani belə yaman iddialı zumdu da. Va belə. Bu yenmədi. Döşə, Atrey döşə. Arada uşağı da məşgul etdirmək lazımdır. Elə ancaq bizi öldürməklə deyil. O uşağın da hesabına yazılsın ölümlər, kirlər. Bu da partlayacaq. Aha, bunlara bunlardan zəhləm gəlir. Bunlar uçurmaq lazımdır. Bunları da uçurmaq. Başqa. Aha. Elə burada da durum. Gəldilər belə uçurdum. Şo, oh, qapıya. Truma, niye ya havaya vurursun prosta? Get görüm, düş görüm. Düşmeli ya. Şart. Burada yine. Aslında öyle çetin değil. Hele 2 dakikamız var düzdü. Hoplanmamış hop demek düzgün değil. Belki 50 dene tök düşeceğindir. Ama inanmıram, 50 dene istemeseydi ya. Davay atırı, döşe. Ne zor şey de bu oklar. Ne fikir verin. Aha. Gel de. Geldiğin yere. Abi gözde deyir. Bunlar demeli tema odur ki tez öldürmemek lazımdır. Bunlar yavaş yavaş öldürmek lazımdır. Kayf ala ala. Oyda ona ses idi ala. Aha gördüm. Eləm elə. Arada biri qaçdı. Bir dəqiqə. Nəsə ayda 15.000 şey verdi mənə. Nədir onun adı? 15.000 təcrübə. 15.000 XP xalı verdi. Hansısa missiyanı tamamladım deyə. Uf nə dəydi. Nəsə biraz özümüz dalaşaq ya. Əslində bayaqdan özümüz dalaşırıq. Hə bu əsas. Bak bunlara nifret, ay, bunlara nifret edirəm. Döşe, döşe atırı, döşe, döşe, döşe. Bağışda alınmır. Alındır. Oh, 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 kuşları gördünüz. Uf, uf, ne deydi. 28 saniye. Söh, getdik. 28 saniye, 20 saniye. Aa, ne kadar material var, ne kadar can var. Prosta hamısı kalmır, yok olur. Aha, orada yine gördüm. Gözde, kaçma, kaçma. Uç biraz. Burada böyle. Şu ödülünü topla. Biz kazandık, kazandık.
Kazandık ama. Aha. Oh, burada nasıl ekskluzif bir şey var, yok. Yok, hele böyle şeymiş. Burası gümüşmüş. Aha. Materyal. Tüten köz. Bir de gümüş. Aha, ikinci glint hanı. Aha, buradan yol açıldı, geri qayıtmaq yolu. Qabağa devam eləmək üçün də yenə keçməliyəm bunu. Yenə keçək. Onsuz da bu bölüm ancaq budur. Düşmanlar hızla sağlıq yenilər. Ay bilə. Başa düşdüm temanı. Fikir verin. Nağarım indi mən bunları. Mən nağarım indi bunları. Bel eləmək ancaq. Hə, beli ancaq. Hə, ancaq qırağa çalmaq. İp şo. İp şo, bu qədər. Gəlin, gəlin növbə ilə. Hə, bunlar çox hızlı yetişir, hə. Gözdə, onda bir variant odur ki, ikini vur, döşəy bunları belə. Ha, belə öldürə bilir amma. Ha, vəsio, başa düşdüm. Başa düşdüm, asan imiş. Çətin bir şey yoxdur, sadəcə bunları belə döşürük axıra ilə. İva belə hər dəfə öldürürük. Nə qədər bərpa eləsələr də canlarını, yəni bundan qaça bilməyəcəklər. Alınsa burdan belə salmaq. Va belə. Onda da sırazı ölürlər. Uf, nə babat deydi. Siz nə yumruğu gördünüz? Əsl anime savaşları kimi də, anime döyüşləri. So, bu qədər. Kimdir növbədə? Gəlin. Canavarlar, gəlin. Aha, bunlardan zəhləm gedir demişəm də. Ha, öldü sıradır bu. Aha, bu belə. Bu bir. Uf. Bu iki. Bu da belə. Ən salamatı budur. Sala bilmirsən dağdan. Oh, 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 oh. Ona da, ona fokuslar da. Nə babak deyil. Gözdə bunu birinci döyək. Canan var, sən gözdə 2 dəqiqə. Bu belə. Qaldı bu. Gəl bura görün. Bu da belə. Başqa, növbə kimdə? Bir dənə də canavar var, gəl. Oh, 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 qoça qoça düşdədi. Deyir onları izlə. Ben nəyini izləyim, öldülər, qutardılar. Başqa. Deyəsən oyun gözləmirdi ki, belə tez öldürəcəyik. Gördünüz onu. Bunu ancaq buradan belə salmaq. Ya da ki, belə öldürmək. Nə babat deydi ala. Hop, get. Uşdu ala. Sonra növbə kimdə? Uşdun. Sən də uşdun. Ay da yox, o yox. Səhv elədim. Belə. Deyəm, bunlar gəl uçsurlar bir dara, gəl uçsurlar. Mən nəyi səhv eləyirəm, düz eləyirəm. Amma asam indi uçdu. Oh, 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 oh. Oh, olmaz belə. Uçdun. Elə buradaca duraq uçurdaq bunları. Hayda, demə ki, yekən əhəng gəldi, ya nəsə belə bir şey. Yüngülləri gəldi. Gəl. Gəl. Gəl, gəl, gəl. Oh, bundan qorunmaq olmur. Uç da. Yaxşı, belə öldürək. Bu lap qıraqda olmalıdır ki, mən bunu vurum salım. Uşağa bax. Hal oldu. Bunu belə döşər, döşədə və dədə. Məncə sonda bir dənə yekən əhəng olacaq, ondan sonra artıq qutarır missiya. Döyüş. Çünki inanmıram belə rahat qutara. Oh, olmaz belə şey demək. Bu da belə. Qaldı bir dənə o qaçan uğraş. Hanı uğraş? Hə, yox, uzaqda yenə var. Üf, yox, uçdu, getdi.
En salamat odayı uzaqdan böyle vurasan. Gel. Gel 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 gözlerim gel. Aa yine var ha yine geldiler. Oh yazık uşağı vurdu. Bu belə. Bu belə getdi. Aha. Bu da belə. Qaldı bu. Uf. Nə qış elədi uşaq gördünüzmü? Son ayakta kalan iş tamamlandı. Nə? Nə qardım ki? Mən hələ tappa tap şey verir. Xal verir. Hansı missiyaları edirəm az az. Bu arada bu arenanın deməli ancaq xeyri var. Ziyandan çox xeyri. Düzdür, vaxt ziyan vaxt ola bilər, vaxt ziyan ola bilər ancaq başqa işlə. Də yəni vaxt itirir arenada. Amma verilən materiallara fikir verin siz. Nə də o tütən köz 12 vacib materiallardır. Aha, keçid açıldı. 2 dənə deməli missiya keçməliyəm hərəsindəki növbəti yerə davam edim. Başa düşdüm. Bura bu açıldı. Aha, hər yerdə deməli belə xəttlər verir. Xəttlər dediyimizə bu ağac teleportu deyək buna. Ay da əlim dəydi, əlim dəydi, əlim dəydi. İmtina eləmək olmaz. Xidmətdən yox, olmadı. Gəlin davam edək. Yaxşı ki azından yolda rəqiblər olmur, ancaq göstərilən yerdə olur. Aha, buradan belə davam edə bilərəm. Bir də yuxarı çıxa bilərəm. Yuxarı çıxanda nə olur? Davam eləsək nə olur? Və hansı daha düzgün yoldur? Burnumda kül dolub deyir. Ay, sən fikirləş gör mən nə gündəyəm. Ay, bacarmıram. Gözlə o tərəfə ara getməliydik. Nəysə, bura çıxaq, olmaz qaydarıq. Bizi onsuz da demişdi, demişdi vulkanın başına çıx. Oho. Lava. Şey, şəlaləsi. Lava şəlaləsi. Sırda söz oynadı. Lavaş. Lava şəlaləsi. Lavaş. Lavaş nə idi ala? Aha. Oho. Oho. Yox, mən isə geri qayıtmalıyam. Bir dənə də qılınç. 6 dənədir bundan. İkisini elədi, 3-ü qal. Yox, ikisini elədi, 4-ü qalıb. Deyən. Ayda, yuxarı düşək yoxsa qaydaq. Yuxarı düşək yoxsa qaydaq. Bir dənə cümlənin məntiqini başa düşün. Dərk edin. Gəlin, bir dənə aşağı düşək. Çünki əmin olum ki, orada heç nə qalmadı. Ondan sonra davam edək. Bax, buranın. Ah, yox, burada deyil. Düş görüm yenə. Əmin olum ki, aşağıda heç nə qalmayıb. Ondan sonra da rahat başla davam edək. Bəlkə orada da var qılıncdan. Burası bura daha hündürdür. Daha hündür, yəqin ki, daha irəli deməkdir xəritədə. Ona görə də birinci aşağına baxmaq istəyirəm. Keyf ola ki, indi gedirsən heç nə yoxdur. Ah, bir dənə bu. Bir dənə bu. Bundan ötür gəlmişdim. İçinə bəhməz. İndi izləyicilər sövür məni. Ömrümün 2 dəqiqəsini qaytar geri. Əgər elə düşünənlər varsa, prosto 2 dəqiqə qabağa çevirin videonu. Bir rahat yaşayın. 2 dəqiqə mən boş-boş danışama qulaq asmayın. Birbaşa döyüş səhnəsinə keçin. Nəyəsə, yox, azından xəritəni %100 tamamlamış olaraq da. Day deməsinlər ki, səptim xəritədə nəyəsə qoydu orada. Həm də ki, rahat başla davam edirəm da. İndi bilirəm ki, orada heç nə yoxdur. Day özümə suallar verməyəcəm ki, ayda, bəlkə orada nəsə var idi. Yox idi, heç nə, vəssalam. Burada üçüncü qılıncdır. Üçüncü qılıncda da missiya edirik. Sonra keçir dördüncü qılınc. Deyəm, burada açıqlıq var, zor açıqlıq varsa, deməli, rəqibləri uçurtmaq da var. Həh. Sıradakı sınav, davay. Bu geçsin. Seçkini kalkanı parçalamaq üçün erləri öldür. Başa düşmədim. Ayda. Nəsə, kalkan budur. Bunun kalkanı var.
Onun kalkanını parçalatmaq üçün birinci bunları öldürməliyəm. Aa, bildim. O həyatımıza paz olur. Onu da öldürmək üçün bunları öldürməliyik. Bir dənə hasta qalıb. Oh, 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 oh. Oş, oş, eləmə. Kim qaldı? Ha, yox, heç kim qalmadı. Aha. Ah. Ona bak, cundura bak. Ben de böyle şey eləyəm. Bak, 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 nuş olsun. Bak, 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 bak. Bak, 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 bak. Bir de böyle. Bu da bir. Aha, kalxan. Yenə bunlar, yenə bunlar. Necə zəhləm gedirə bunlardan? Necə zəhləm gedirə? Bunun bir de böyle kalxan tutmağı olmuyor. Aha, bu da hayatımıza oturur gəlir. Başa düşdüm. Gedişatı başa düşdüm. Aha. Kimdə ayağımın altına pox eləyən orada? Hop. Ayda, kör elədi bu kan. Aha. Nəysə, çətin döyüş olacaq. Bax, buna cındıra bax. Sonra da deyirsiniz, bu evlərin nəyini zəhləm gedir, nəyindən. Bunlarla ən yaxşı yolu budur, bax. И всё. Aha! Yeeeeee! Gel bura. Tanı... Aha. Aha, aha, aha. Cındıra bak. Olmadı da bu, olmadı da, olmadı da bu. Yine? Hiç döşeyə bilmədim axı. Ay Allah, necə nifrət eləyirəm bu elflərə. Necə nifrət eləyirəm. Bunlar ancaq belə. Belə, ancaq belə. Sən ol ancaq belə. Bu belə, ancaq belə. Başqa yolu yox. Aha, şeyin gücü də yoxdur. Sparta gücü də yox. Uf, uf. Uf, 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 uf. Bak, bu F-lərlə dava konkret əsəbdir. Buna bak, buna bak, buna bak. O canlı nətər doldurdu, bak. Uf. Ano. Gel bura. Gel bura. Cındıra bak. Ay da yine kalkanını götürdü cındır. Aha indi bunlarla. Azından bunu belə elədik də. Şöyə şükürə. Şükür ya, bu defa. Yine, ay Allah. Özdə elfləri. Bu cındır sözsüz. Ağrı deyə bunlarla dalaşmaq. Sən öl 5-ci nöqtənin ağrısıdır bunlarla dalaşmaq. Bilmirsən hansına çatdırasan, bilmirsən hansını döyəsən. Bilmirsən hansından qaçasan. Bir dənə elfi öldürmək nədir? Necə? Aha, yenə gəldi kimsə vurdu. Xiyar, ataları. Aha, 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 heç nə görmürəm. Burası can. Buna bak, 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 bak. Sizin... Uf, özümü zorla saxlayıram ki, söyməyim bunları. Hanı o birisi?
Cənətlərini yandırın bunun. Ha, yenə kimsə var. Kim qalıb? Atasını tanımayan ki, atasını saymayan kimdir burada? Ha bak. Diga, diga sana. Of. Of, of, of. Bir bilsəz özümü söyməmək üçün neçə dəfə saxlamışam burada. Bir bilsəz neçə dəfə saxladım. Bu oyunda 2 dənə, 3 dənə nifrət elədiyim şey var. Biri o yerin altındakı itlər. Zəhərli itlər. Bir bu elflər. Bir də ki o cadugarlar. Qalan nə olur olsun döyüşməyə hazıram da onların üçündən başqa. Davam elə yaxşı. Düşmana altın halkaların içində durularkən öldür. Hanı altın halkalar? 5 dənəsini öldürməliyəm. Burada öldürməliyəm. Şu. O. Gəl də gəl. Gəlin bura, gəl bura, qoyma. Gəl bura. Uf. Ən yaxşı olar ki bunlar bilsiz. Gəl bura. O bir. O iki. Gəl bura. Gəl bura. Gəl bura, gəl bura, gəl bura, gəl bura. Gəl bura. Gözlə də gözləy sən ananı. Ha, bu nədir indi ətrafında şapş. Aha. İşə düşdü. Yox, gəl bura, gəl bura, gəl bura, gəl bura. Gəl bura, gəl bura. Öldürmə onu. İt balası. Yoxsa qutarmayacaq bunlar. Bir dənəsini öldürdüm. Gəl, burdakını da öldürdüm, bilmədim. Gəl bura, gəlin bura. Aha. Gəlin. Gəl bura, gəl bura, gəl bura. Gəl bura, bu nədir? Paça, gəl bura paça eləyəcəm sən, gəl bura. Gəl bura, o paça dediyin yeri dağıdacam, gəl. Aha, gəl. Öz oğraşa bax, dairənin içində də durmurlar. Gəl də, gəl bura. Ay. So, de ölün elə. Neçə dənə belə dairə olacaq, hə? Ha, so, bu. Götür görüm. Aha, burada nədir? Aha, epik mahnı gəldi. Özə gör harda qoyduk. Aha, bu da gücüsüdür. Nə gözəl. Yenə elflər. Yenə elflər, yenə qazamat. Ay bura, ay bura. Gəl. Görəsən bunları dağın kənarından atsam nə olacaq? Aa, dəyişir dairə. Dairə dəyişir. Bu yaxşı oldu. Hər adam öldürəndə dəyişir görəsən. Ya yox. Aha, gəlin bura. Gəlin bura, gəlin, gəlin. Qəşək. Burası, oh, nə qəşək şeydir o. Mən elə şey bacarıram. Gəl bura. O da belə. Gəlin, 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 gəlin. Gəlin də gəlin, növbə ilə gəlin. Yəni də belə. Bu yerində donsun deyə. Gözlə, sən burada öldürməyəcəm. Sən burada öldürəcəm ki, tez qutaraq. Gəl bura. Gəl, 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 gəl bura. Mən də belə. Ah! Ayda, açsa səbir eləmədim. Ha? Gəl bura.
Aha. Yox, ölmə, gəl bura. Atrey öldürmədə nə olar? Sən atanın, sən babanın görə öldürmədə onu. Çox qəşəng qurtardım. Onu da qurtardım. Ha, bu ölmədi. Ha, yox, öldü. Uşaq belində idi, ölmürdü. Ver görüm, mənim xəzinəmi ver görüm. Demişəm də sizə ki, bura ancaq material üçün gəlmişik. Və görürsünüz 20 tütən közü. Alev arması. Oh, bu təzə bir şeydir. Aha, biz hardan gəldik? Bura gəldik, buradan keçid yoxdur, bura qayıtma. Aa, yox, aşağıdan gəldik, bura gedirik. Düzdür, düzdür, düzdür. Üçünü elədik, üçü qalıb, hə? 6 nənə dedicəm. Nəsə, yəqin 2 bölüm çıxar da buradan. Nə bilim. Əllərim tərriyib. Yaxşı, mən də bir yerim tərriyib. Bilmək istəməzsən haram. Aha, buradan belə hara? Buradan belə... Aa, dayan, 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 dayan. Aha, gedək. Növbəti qılınc burada. Yenə qılınc tapdın. Tapmadın, mən tapdım. Bozduq. Getdik. 100 düşman, 6 et. Uf. Gotov. Uf. Ты мальчику, я понял. Ha, sən uşağı deyirsən. Hə, başa düşdüm. Uşaqlanam da təbii ki. 100 düşmən alt et nədir la? Bizə bu lazımdır burada. Əş. Xiyarsan sən. 100 dənə düşmən öldürməlisən nədir? 100 dənə düşmən oldu ki, bir yarım saat burdayıq. Sona yaxın düşmənlər də güclənsə. Vapşa da yəni tema. Buna ən yaxşı yolu bilirsiniz nədir? Bir də hərəsinə bu qədər vaxt sərf eləməmək əvəzinə. Gəlirsən bura. Bax bura. Gəlirlər yavaş-yavaş bura. Atıram hamısını burdan. Aha. Burası bunlar belə poxlarını atsalar mənə alınmayacaq. Aha, pox atırlar mənə. Əlini arxasına tutur. Görsən, arxasından çıxarır. Bu ən yaxşı yolu budur, bax, ay sağ ol. Uşağı alaldı. Teman tutdu. Osa qaça-qaça vurur, elə mi uçurdur onları, hə? Bu belə. Belə. Belə, hə, ən rahat yoludur. Gördünüz nə qədər vaxt qənaət edirik? Sadəcə onun üçün gərək biraz qaçasan belə. Bir vurasan belə. Bir sonra gəlib belə altdan ikinci dəfə vurasan. Sadəcə bunlar çox uzaqda doğulur və başlayırlar pox atmaq üstünə. Aha, olmaz elə, olmaz elə. Yaxşı, bir dəfəniz belə öldürək. Bunlar o zibillərini atmasaydılar, hamısını oradan dağdan salardı. Zibil atırlar deyə alınmır. Buna bax, arxasına hələ buna. Ən yaxşı yolu budur. Əllə döşəyəsən, zirehlə əllə. Bu arada bu tərəfə keçid var. Amma yox, keçid yoxdur. Lavanın içinə də sala bilərəm, amma lavanın içinə salmaq... Ox. Bu belə. Daşlar burada olmasaydı. Kim var orada? Dedim də, orada nəhənglər var. Zato azından zirək parçaları götürərim üstünə. Oh, oh. Oh. O bizim həyatımızı qaraldacaq da. Aha, dedim də, həyatımızı qaraldacaq o. Bunu buradan salmaq olmayacaq da, salardım yoxsa. Aha. Bu bizim həyatımızı qaraldacaq. O birisilər də qoymayacaq. Mən belə fokuslar göstərə bilərəm. Elə bir sən təkcə sənsən. Elə bir sən təkcə sənsən fokus göstərən, fokus bilən. Mən də fokuslar göstərə bilərəm. Oh! Aha, qaç! Oh!
Ah. Oy, nəfisdəydi ala. Ha, mən elə bildim altdakı dolacaq dolmadı aşağıdakı. Azından bunun üstündən material çıxır qəşəng. Ya azından o rahatam ki, o material. Bir soft sinə. Bir soft sinə. Bayaqdan pox atır üstünə. Aha. Ümid edirəm ki, burada ancaq bir dənə tapışırıqdır. Ki bu 100 nəfəri öldürübsə. Çünki 100 nəfəri öldürmək konkret ağrıdır da yəni. Bayaqdan danışıram 10 dəqiqədə bəlkə də. Hələ 13 nəfər öldürmüşəm. Aha. Heyb yox. Bunlarla yolunu bilirəm. Aha. Aha. Bu belə. Bu bir. Yox, bir yox. Hə, vay, olmaz elə. Təkləmək sayılmır. Mən hilələr tanrısı deyiləm. Ölüm tanrısı. Ölüm nədir? Allah müharibə tanrısı. Aha, olmadı bu. Olmadı. Mən planım var idi ki, bunları buradan salacam hamısını. Bütün planlarımı alt üst elədilər. Uçdun. Uf, nə pis elədi ala. Uş görüm, qəşək. Bildim, qaça-qaça gəlmək lazımdır. Aha, mən niyə ayağın altına gedirəm ki, onun... Di get. Ən kayfı budur, bu buradan salasın ölsünlər. Aha, bu kimdir? Onlar bura gəlirlər, nə yaxşı dedin, hə? Nə can lazımdır? Hələ yox. Gəlin, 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 gəlin. Bax, niyə iki tərəfə tullanırsan, bax. Uf, nə dəydi. Uf, nə dəydi. Yaxşı, belə döyülür. Ən yaxşısı budur. Gəlin, belə eləyək. Mən bu oranı sürətləndirəcəm. Buranı sürətləndirəcəm. Montaj eləyəcəm. Sürətli şəkildə keçsin. Siz də artıq siz sona baxarsınız. Siz sadəcə sona baxarsınız. Necə ki, burada hamısını fəth eləmişəm. Da belə getdi. Çətin idi, çətin. Svoboda. Azadlıq. Всё так, госпожа. Bəli, hər şey belədir. Sən mənim fiziki bədənimi məhv elədin. Sənə təşəkkür edə biləcəyim şey yoxdur, amma sadəcə təşəkkür edə bilərəm. Valhalla gözləyir. Valhalla gözləyir.
Hələlik, xoşça qal. Neyse, papağını götür. Götür papağını. Papağı qəşəb bəzəklidir, ona bax. Nə qəşəkdir ya papağı. Gözləri yoxdur prosto. Elə bil oyulub. Bu nədir? Если они хотят, чтобы их убили, то могли бы немного поддаться. Не уверен, что это в их силах, парень. Ага. Что-то заставило их обезуметь от ярости. Вальхалл металлен дövmüş gerçe bir savaşçı zırhı. Bu ne de? Bu her şey kızardır ki. Efsun. O. Qəşək, yox, qəşək materiallar verdi, ha pis deyil. Qəşək materiallar verdi. A, 2 dənə sandıq. Bu bir. Demək ki, ikincisi yox olur. Yoxsa yox, yox, ikincisini də verir. Büyük alev arması, sürtürün arması. O, sürtürün arması. O çox vacib əşyadır deyəsən, çünki bir dənə verdi ondan. Алев армаса. Он говорит, что за победу над Валькирией он даст доступ к новым испытаниям. Кажется, все мечи вернулись. Не? Bütün kılınçlar geri qayıtdı. Yox, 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 yox. Davay getdik Brock'un yanına. Всё, bu dünyanı keçdik. Bir dəfə keçdik, bəs elədi. İkinci dəfə keçəsi deyiləm. Getdik Brock'un yanına. Bizə əfsanəvi bir dənə material verdi. Görək o materialı nə eləyir elə.